Xırdalanda Heydər Əliyev prospektində Avropark yaşayış kompleksinə tam yaxınlığında dəyərli izləyicilər, sizlərə yeni tikili bir binada orta mərtəbəsindən tam təmirli və içi dolu əşyalı mənzil çəkib təqdim eləyirəm. Təqdimatımızı başladım evimizin qonaq otaq hissəsindən. Gördüyünüz kimi mənzildə gördüyünüz bütün əşyalar hamısı qalacaq və əşyalar demək olar ki, hamısı yenidir. Evimizin sənədi kupçadır, çıxarışımız var. Gördüyünüz bu meyvəyə kimi hamısı mənzildə qalacaq dəyərli izləyicilər. Evimizin istilik sistemi kombidir, işlək vəziyyətdədir. Gördüyünüz kimi kamera sisteminə kimi hamısı var. Evimizdə kondisioneri zadı hamısı yerindədir. Döşəmə hissəsi parketdir və istilikdə isti döşəməmiz var. Dəyərli izləyicilər, sizlərə evimizin giriş hissəsini təqdim edirəm. Çöl giriş qapısıdır və bura evimizin dəhliz hissəsidir. Sağda mətbəx mebelimiz quraşdırılıb, yığılıbdır. Hazır vəziyyətdədir. Metal olan hər bir hissə, evin hər bir tərəfi isti döşəmədə dediyim kimi. Burada yerləşir evimizin hamam otağı. Evimiz çox səliqəlidir. Təmirə heç bir ehtiyac yoxdur. Bütün aksesuarlar hamısı quraşdırılıb, hazır vəziyyətdədir. Evimizin qiyməti də çox münasibdir. Bu evin alternativ başqa bir variantı yoxdur bazarda. Çünki qiymət 86 min manatdır. Bu evimizin yataq otağıdır. 86 min manata dəyərli izləyicilər, içi dolu, kupçalı, yol qırağı belə bir gözəl mənzili yoxdur. Binamızın geniş müasir lifti mövcuddur. Yerüstü avtomobil dayanacağı mövcuddur. Bütün iaşə obyektlərinə piyada məsafəsindədir. Binada qaz, su, işıq daim fasiləsizdir. Məktəbə, bağçaya, avtobus dayanacağına piyada məsafəsindədir. Gördüyünüz kimi bütün domofon sisteminə kimi, internet sisteminə kimi, yəni hamısı var. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə eləyə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.